Salam hörmətli izləyicilər. Biləcəri Şans Şadlıq Sarayının yanında yola ostanovkaya yaxın bir məsafə elə bir geniş həyətyanı sahəsi olan yerdən hündür 5 otaqdan ibarət elə bir güllər üçün yer saxlanılıb. Tam təmirli vəziyyətdə sanitar qovşağı, elə bir qonaq otağı. Ev ümumi 5 otaqdan ibarətdir. Şəxsi bir tikilidir. Evin kupçası var. Ümumi 4 sotun içində inşa edilib. Elə bir yataq otağı. Göründüyü kimi çox səliqəli bir evdir. Remonta ehtiyacı yoxdur. Tam təmirli vəziyyətdə. Özləri hal-hazırda yaşayır evdə. Evin ilkin qiyməti 225 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar, təcili satılır. Göründüyü kimi evin həm arxa hissəsində, həm qabaq hissəsində həyəti var. Belə bir mətbəxi, yataq otağı. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Belə bir geniş sanitar qovşağı da var. Bu isə evin qarşı hissəsində həyətyanı sahəsi. İstənilən vaxt əlaqə saxlayın. Əgər sizlərin hər hansı bir satış əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, bu qədər.